dözərmi Allah? Axdı torpağıma şəhid qanları, şəhid etdilər mülkü insanları, yıxdılar yerlərə neçə canları, deyil elə bu dərdə dözərmi Allah? Gəldi daxmalara taxta tabutlar, bürüdü yolları milli bayraqlar, qoyuldu torpağa igid oğullar, deyil elə bu dərdə dözərmi Allah? Xalqım neçə dəfə qara bağladı, analar üz cırıb oğlun ağladı, gəlinlər atasız bala saxladı, deyil elə bu dərdə dözərmi Allah? Qəlbi dolu gedirəm xiyabana, oğullar uzanıb görürəm yan yana, mən qurbanam siz tək igid canlara, deyil Leyla bu dərdə dözərmi Allah? Deyil Leyla bu dərdə dözərmi Allah?